Topa Motor Cup 8-də 1 günün daha bir qarşılaşması İnam komandası ilə Forza Baku komandası üstə gəlir. İki komanda start heyəti ilə tanış olsaq. İnam komandası qapıda Şahin, onun üstə də Səlahəddin, Başqan, Şatva, Elçin, hələ ki bu heyətlə davam edir komanda. Forza Baku komandasında isə qapıda Orxanı görürüm, onun üstə də Akşin, Əhməd, Sabit, Kamil, Tali. Zərbə Akşinə, Şahin təkrar zərbə. Qapı tərəfə tuş gəldi. İçi. İçi. Başka. Səlahəddin. İçin Rəşad. İçin. Tali. Taşka. Kamil. Akşin. Zərbəsi. Kafeçilər keçid vermədi. Elçin. Məhmədi zərbəsi Şahin. Kiro zərbədə qapçı İnamlı oynata. Hücumlarını kəsirlər artıq olan tərəf Forza Baku komandasıdır, amma bütün zərbələr dəf etməyə bacarır elə ki Şahin. Şaq. Köçən zərbə. Qalətdir. Səlahəddin araya girdi. Əli Rəşad. İlçi. İlçi. Qapçının müdaxiləsi sonrası top dirəyə tuş gəldi. Künsə zərbə. Səlahəddin. Tali. Şot topu komandasına qazandırmaq istəyir və gol. Qapçı topa əlinin altından buraxdı. Hesab açıldı. Mişo.
Sovet, Salaheddin araya girdi. Ali, Salaheddin. Taşkın keçid vermədi rəqibinə. Cavi. İnam komandasına 1-0 hesablı üstünlüyü davam edir. Forza Baku komandası qarşısında. Rəşad hələ Kamildən. Yəko. Salaheddin yaxın gün düşüncəsi Məhəmməd. Ali. Salaheddin'den. İçi. Ali. Rəşad. Yaxın gün düşüncəsi qapça. Daxili Orxandan gəlmişdi. Zərbə və gol. Daşqın fərqləndi. Topu qapıdan keçirdi. Fərqi 2-yə yüksəltdi. Hesab 2-0 oldu. İnam komandası 2. Forza Baku komandası 1. Son gol Daşqından gəldi. Oyuncu değişikliğiyle baş tutup Kenan artık meydanda da Akşinin yerine Forza Baku komandasında. Ali. Başka. Şahin. Salaheddin. Rəşad. Ali kapı karşısına aldı gol. Elçi tamamladı epizoda. Fərqi 3-ə yüksəltdi. Hesab 3-0 oldu. İnam komandası 3. Forza Baku komandası 0.
Kənan və qol yaxın göz düşüncəsi. Kənan fərqləndi. Axır ki Forza Bak komandası da hesab açmağı bacardı. Xalalarına bir qol yazdırmağı bacardılar. Hesabı 3-1 olur. Forza Bak komandası 1. İnam komandası 3. Burada oyuncu dəyişikliyi ilə baş tutub. Arapasa Niyaziyə doğru. Orada dedim ki, İnam komandasının oyuncu dəyişikliyi baş tutub. Niyazi artıq meydanadır. Səhv etmirəmsə, əlinin yerinə, bəli, əlinin yerinə meydana daxil olub. Kənanın zərbəsi Şahin. Keçid vermədi rəqibinə. Niyazi. Taşqa. Şu alanda Kamil yazı təqib edirdi onu, Səlahiyyətdən oraya girdi, yazı çata bilmədi topa. Şey İçin Rəşad, ötürməsi yaxşı alanda, zərbəsi direyə tuş gəldi, işinə deymişdi. Kamil, yazıdan təzik var. Çorxan uzaqlaşdırdı. Məhəmməd kapitərinə tuş gəlir zərbəsi. Köçən zərbə. İçi Niyazi ötürmə Rəşad. Niyazi Yazı fərqləndi. Fərq yenidən 3-ə yüksəlir. Hesab 4-1 oldu. Forza Bak komandası 1. İnam komandası 4. Kəna. Daxilə Səlahiyyətdinə. Şəhər bəbə qol Kənan araya girdi. Qolunu atdı. Rəqiblərin arasından toxunuş etməyi bacardı. Hesab 4-2 oldu. Forza Bak komandası 2. İnam komandası 4. Cavid, Şahin dəf etdi. Yazın.
Şamil, Elçin araya girdi. Elçin. Sosa Sokak'ın yanına meydan terk edip. Çavit. Kamil Kenan Şahin. Mən elə gəlir ki, bugün adını çəkmək edəməz. Bez edəm Şahin'i. Ali. Başka. Selahattin. Şeli kazandırdı topa. Niyazi. Fınakşı'nın künsün zərbi. Elçi küçən zərbədə gəlişinə zərbə dubl etdi. Fərqi 3-ə yüksəltdi. Komandasını biraz rahatlatdı Elçi. Hesab 5-2 olur. İnam komandası 5, Forza Baku komandası 2. Tali. Ara pas isteği geçmedi. Kör nöqtədən topu qapıdan keçirdi. Cavit. Hesab 5-3 oldu. Cavit qaydanı pozmuşdu Daşkına qarşı. Başka.
Sağ söyledi top topun yanına meydan tərk edir. Köçən zərbə. Rəşad qapı qarşısına yaxşı paslaşma Elçin etdir gedir Rəşad bu məhsuldur ötürüm elə yadda qaldı hesab 6-3 oldu Forza Baku komandası 3 Yam komanda salta. Kamil. Zərbəsi Şahin. İki gözəl hərəkət izlədik. Kamilin zərbəsində Şahin. Zərbə və qol Kamil. Olmasın bu olsun dedi sanki. Və topu qapıdan keçir. Hesab 6-4 oldu. Yam komandası salta. Forza Bak komandası 4 Artıq birincisə bitməyinə az qalıb Son dəqiqə oynanılır birincisə də Şəşat yaxşı çevirdi Bizə top Kamilin əlinə dəymişdi Şahi Akin birinci səni bitirdi bir neçə dəqiqəli fasilə və sonra oyun qaldığı yerdən davam edəcək Təkrar zərbə və qal Kincə başlar başlamaz qol gəldi Fərq biri indi Hesab 6-5 oldu. İkincisə başlar başlamaz bir daha qeyd edim. Qol gəldi. Orada İnam komandasına dəyişiklik olub. Cahangir artıq meydanda da. Niyazın yerinə. Xan Kamil. Tali. Ay Kenan, sakinleşin, ne oldu Kenan? Geçin Rəşad Mehmet Tali Kamil Kenan bir gol Kenan bekləndi Hesab artıq Bərabərdi İkinci yedə hərəkətli başladı Forza Baku komandası İkinci 6-4 hesab ilə yollanmışlar Artıq hesab 6-6 da Hesab 6-6 oldu İnam komandası 6 Forza Baku komandası 6 Davay davay Məhəmməd Davay axıra kimi Hüseyin əla Maga teksa, maga teksa!
Üçün zərbə, üçün zərbəsində dafiyə deymişdi top. Sankirin başla zərbəsi uğursuz alanda. Orxan Kəmir. Orxan, çalış arxayla oynama, qabaqda axtar topu. İsteyen yoktu sen dinleyici açıl sağa sola orta. Topu komandasına kazandırdı. Tali zərbə keçmədi. Ali. Çit. Top elə deyil. Çində deyil. Çit. Tildi topa. Kamil. Kamil Şahin təkrar zərbə. Ağlaşır gəlində. Sanki. Yazı. Ötürməni yazı. Başla. Orta düşüncəsi. Yaşa bilmədi komanda yollaşıları bu epizodda. Şeyh. Əhməd. Kamil. Ali. Sankir. Sankir qaydanı bozulmuşdu. Selahattin. Elçin. Yazı. Elçin. Ve golü Yazı tamamladı epizodu. İnam komandası yeniden öndedir. Yazı fəklendi. Məhəmməd fəkləndi, hesab artıq bərabərdi. Artıq 7-7 olub. Bu arada Yansın geriyə oturmasında Şahin topu əlinə götürmüşdü.
Sərbəst zərbə. Hatırladım ki birbaşa qapıya getmir zərbə. Hesabı sənə qeyd etdim kimi 7-7-də Forza Bak komandası 7. Nam komandası 7. Ara pasa. İçin. Niyazi ve gol. Niyazi fəkləndi. İnan komandası yeniden öndədi. İnan komandası 8, Forza Bakı komandası 7. Ali. İçi. Başka Selahiddin. İlçi. Künçən zərbə. Topa ayağından çox açmışdı. Niyazi. Abçorxan dəf etdi. Cavit. Niyazi araya girdi. İçin ötürməsi. Əs komanda yoldaşına dəydi. Qapıdan zərbə. Kamil. Künçən zərbə. Rəşad. Ali. Başqa Ali Elçi. Künçən zərbə. Çeviri
Hakan. Kenan Akşin zərbəsi aşağı. Mevzu etdi rəqibini, dəf etməyə bacardı. Cavid Şenə zərbə şansı vermədilər. El araya girmişdi. Ağa, qapını bağla da. Zərbəsi Kənanə qapı tərəfinə toş gəldi. Səlahiyyətin Sənin zərbəsi keçmədi. Əlin zərbəsi Cavid. Başqa Cavid keçid vermədi. Gəldi. Şahin qapısını tərk edərək uzaqlaşdırmağı bacardı. Cavid və qol. Şahinin müdaxiləsi yetərsiz qaldı. Müdafiədə boşluq. Cavid fərqləndi. Hesab artıq bərabərdir. Başka. Kenara götürmek geçmedi. Reşat. İçi. Tali Üçün bir hərəkət edə bilər Niyazi araya girdi Daşqa İçin Ötürmədə Rəşad Gözləmirdi sanki bu Ötürməni 8-8 bərabərli hüküm sürür Oyunun bitmənə son 3 dəqiqə Qarşılaşma əgər içəcə bitərsə Hər iki komanda 5 penaltı zərbəsi yerinə yetirəcək Gol vuralım da oyun. Kollar 5. Hakim Cavidi sarı vərəqələ cəzalandırdı.
Bu arada Forza Baku komandasında faulları sayı 5'dir. Olacak bir faul kapıyon metrliği bir başa zərbə demək. İçinin zərbəsində qapca yaxşı paslaşmışlar. Zərbə təqibin üzünə tuş gəldi. Başkanın zərbəsi qapçı dəf etdi. Kənar! Kənar! Zərbə Şahin. Kənar! Qayıt! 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 Başkan. Tırmayı içinə doğru. Cavit. Qapça. Mənim səməyə bacardı topa. Tali yanlış araya girdi. İlçi serbesi top çöldən yantorları sirkələdi. Yazı. Başka. Hakim karşılaşmanı bitirdi. Penallaşmaya yollanır komandalar. Penaltı zərbəsi olacaq. 6 metr. Bir qapıda Orxan, bir qapıda Şahin. İlk zərbəni indirən oyuncu gəlir, Rəşad. Rəşad zərbə qapçı dəf etdi. Orxan cinayət üzgün tapmışdı. Zərbə və qol. Bir sıfırda penaltı zərbəsində Rəşadın zərbəsini Orxan dəf etmişdi. Məhəmmədin zərbəsi də top qapıdan keçdi. Niyazi. Niyazi Orxan bu zərbəni də dəf etdi. Komandasına biraz rahatlatdı. Topun arxasında Tali. Qapıda Şahin. Tali və gol. İlçi və gol. İnam komandası 3 penaltidən birini qapıdan keçirə bilib. Forza komandası isə 3-ünü də qapıdan keçirməyə bacarır. Topun arxasında Daşqan.
Əgər Orxan bu sərbəni də dəf edərsə, növbəti mərhələyə vəsqi qazanan tərəf Forza Bakkamadası olacaq. Daşqın sərbəsi pis alanda Forza Bakku komandası 4-də 1-ə vəsqi qazanan komanda olur. Hər iki komanda uğurlar arzu edirik.